Uşaqlar, deməli 80-ci illərin sonlarında SSR-ni bürüyən böhran həm də xalqlar arasında münaqişələrin qızışmasına səbəb oldu. Ən böyük münaqişə Ermənistanla Azərbaycan arasında baş verdi. 1988-1991-ci illərdə Ermənistandakı Azərbaycanlılar deportasiya olundu. Əgər xatırlayırsınızsa, bu ikinci deportasiyadır. Birinci deportasiya 1948-53-cü illərdə olmuşdu, ikinci deportasiya 1988-91-ci illərdə oldu. Bu deportasiya prosesinə bir hüquqi don geyindirmək üçün, bu deportasiya prosesini əsaslandırmaq üçün ermənilər 1988-ci il 28 fevral Sumqayıt fitəkarlığını törətdilər. Elə ermənilərin özlərini Azərbaycanlı kimi qələmə verərək Sumqayıt şəhərində 32 nəfər erməni qətlə yetirdilər. Və bütün dünya ictimaiyyətinə, o cümlədən Ermənistan ictimaiyyətinə bu hadisənin Azərbaycanlılar tərəfindən törədildiyini iddia etdilər. Və nəticədə Ermənistanda Azərbaycan xalqına qarşı mənfilər daha da gücləndi. 1988-1990-cı illərdə Azərbaycan rəhbərliyində Əbdülrəhman Vəzirov idi. Əbdülrəhman Vəzirov siyasi cəhətdən Moskvadan tam asılı olan bir insan idi. Onun rəhbərliyi dövründə Azərbaycan xalqı üçün heç bir yaxşı tədbir həyata keçirilmədi. Bundan istifadə edən Azərbaycan rəhbərliyinin zəifliyindən istifadə edən ermənilər öz iddialarını daha da genişləndirdilər. 1989-cu yanvarından 1989-cu sentyabrına qədər Dağlıq Qarabağ Muxtar Vilayətində Xüsusi İdarəçi Komitəsi fəaliyyət göstərdi. Xüsusi İdarəçi Komitəsi faktiki olaraq Dağlıq Qarabağ Azərbaycandan ayırdı. O cümlədən Xankəndindən Azərbaycanlıları, daha doğrusu Qarabağdan deyək ki, o cümlədən Xankəndindən Azərbaycanlıları deportasiya elədi. Məhz Xüsusi İdarəçi Komitəsinin fəaliyyəti nəticəsində 1989-cu ildə Xankəndindən bütün Azərbaycanlılar deportasiya olundu. 1989-cu 23 sentyabrda Azərbaycan SSR-nin suverenliyi haqqında Konstitusiya qanunu qəbul edildi. Bu Konstitusiya qanunu əsasən Azərbaycan qanunları ölkə ərazisinə ən ali qanunlar sayılırdı. O cümlədən Azərbaycan xalqının icazəsi olmadan onun sənədləri dəyişdirilə bilməzdi. Lakin 1989-cu ilin dekabrında Ermənistan Dağlıq Qarabağın Ermənistanla birləşməsi haqqında qərar qəbul edərək Azərbaycana qarşı ərazi iddialarını bir daha rəsmən irəli sürdü. Xalq hərəkatı. Deməli, Qarabağ və Ermənistanda baş verən bu hadisələrə qarşı, Azərbaycanlılara qarşı baş vermiş hadisələr Azərbaycanda xalq hərəkatına səbəb oldu. 1988-ci il fevral ayının 19-da Bakıda mitinqlər keçirildi. Mitinqlərdə ermənilərin separatçı fəaliyyətinə son qoyulması, Azərbaycanlıların hüquqlarının bərpa edilməsi tələbləri irəli sürülürdü. 1988-ci ildə ermənilərin Şuşada yerləşən Topxana meşəsini qırması, 1988-ci ilin 17 noyabrında Bakının Azadlıq meydanında çoxmilyonlu mitinqə səbəb oldu. Bu hadisə hal-hazırda Milli Dirçəliş günü kimi qeyd edilir. 1989-cu il 30 dekabrda Gəncənin tarixi adı bərpa edilir. Kirovabad idi Sovetin dövründə, indi Gəncə qoyuldu. 1989-cu il 31 dekabrda İranla sərhəd quruları dağıdıldı ki, bu da müasir Azərbaycan tarixində Milli Dirçəliş günü kimi qeyd edilir. 1990-cı il yanvar ayının 19-da Naxçıvan SSR-nin tərkibindən çıxdı. SSR-nin tərkibindən çıxan ilk dövlət Naxçıvan Muxtar, ilk ərazi Naxçıvan Muxtar Respublikası oldu. 1990-cı il yanvar ayının 19-dan 20-sinə keçən gecə isə Bakıda bizim hal-hazırda faciə kimi qeyd etdiyimiz 20 yanvar hadisəsi törədildi. Sovet ordusu dinc Azərbaycanlı əhalini qətlə yetirdi. 20 yanvar faciəsinə ilk hüquqi qiymət verən, ona ilk etirazını bildirən Heydər Əliyev olmuşdu. Bu dövrdə də Heydər Əliyevin Azərbaycanla əlaqəsini kəsməyə çalışırdılar ki, o xalq hərəkatına rəhbərlik edə bilməsin.